Ölkəmizdə kütləvi çiğid səhvini başlanıb. Bu kampaniyaya qoşulan növbəti rayon Biləsuar olub. Ümumilikdə bu il 21 rayon üzrə 100 min hektara yaxın sahədə pambıq əkini proqnozlaşdırılır. Əkin aparılması üçün 19 mindən çox fermerlə müqavilə bağlanılıb. Fermerlərə daha bir şad xəbər, yaxın günlərdə onlara girovsuz mikrokreditlərin verilməsinə başlanacaq. Daha ətraflı əməkdaşımız Pərvanə Nəhmət qızı danışacaq. Ötən il pambıq istehsalına görə ilk üçlükdə qərarlaşan biləsuvarlı fermerlər bu ildə bol məhsul götürmək əzmindədilər. Artıq bu il ötən ildəkindən çox 10.600 hektar sahədə pambıq əkilməsi nəzərdə tutulub. Bunun üçün 4 pambıq əkən şirkət tərəfindən 1.644 fermerlə müqavilə imzalanıb. Biləsuvarlı fermerlər deyirlər ki, bol məhsulun əsası əkinə hazırlığın necə aparılmasından asılıdır. Buna görə də sahələr vaxtında şumlanıb, arata qoyulub, səpindən əvvəl isə malalanıb. Pambıq istehsalçıları lazımı texnika, toxum, gübrə və kimyəvi preparatlarla da tam təmin ediliblər. Keçən illəri 45 sentiner götürmüşəm, bu illəri 45 sentinerdən yuxarı söz verirəm. Özə bu illəri öz istehsal elədiyimiz ucarın istehsal elədiyi məhsulə əkirəm. Bəyaz altın 440. İnşallah cənab prezidentimizin və baş nazirimizin bu aqrar sahəyə göstərdiyi qayğıya görə heç bir əziyyətimiz yoxdur. Bu karantinlə əlaqədar bütün bizim işlərimizi hamısın şirkət özü. Biz də karantin rejiminə görə müəyyən o işləri biz hökmən bu riayət eləməliyik. Biləsuvarda çiğit səpinini izləyən Kənd Təsarifatı Naziri İnam Kərimov bildirib ki, fermerlər işlərini xüsusi karantin rejiminin tələblərinə uyğun davam etdirirlər. Onlar hər hansı problemlərlə qarşılaşarlarsa dərhal həll olunacaq. Ölkə başçısının sərəncamına əsasən təsarifat sahiblərinə girovsuz mikrokreditlərin verilməsi də bu sahədə çalışanlara böyük dəstək olacaq. Mikrokreditlərin verilməsi girovsuz şərtlərlə, yəni təminatsız şərtlərlə dövlət bu deməkdir ki, yəni dövlət zəmanəti ilə mikrokreditlərin verilməsi nəzərdə tutulur və bunun üçün də cənab prezident tərəfindən dönənləri Aqrar Kredit və İnkişaf Agentliyinə 30 milyon manat vəsait ayrılmışdır və artıq bu həftənindən etibarən, yəni gələn həftənin əvvəllərindən bu mikrokreditlərin verilməsinə başlanılacaqdır. Qeyd edək ki, ötən il ölkə üzrə 100 min hektar sahədən 294 min tondan çox pambıq tədarük olunub. Bu mövsümdə ötən ilki qədər ərazidə pambıq əkini planlaşdırılırsa da istehsalın artacağı gözlənilir. Səbəb isə əkin sahələrinin aqrotexniki qaydalara uyğun hazırlanması və səpinin yeni texnologiya ilə aparılmasıdır. Təsərrüfat sahiblərinin kifayət qədər gübrə və yüksək reproduksiyalı toxumla əvvəlcədən təmin olunması da məhsuldarlığa yüksək təsir göstərəcək. Pərvanə Nəhmət qızı, Röya Qarabağlı, Amit Məmmədov, Xəbərlər. Hazırda Kür çayında suyun səviyyəsi